Hər vaxtınız xeyir olsun, Real baxırsınız. Biz sizə dumanlı dağların, zümrüd meşələrin məkanı olan Laçın şəhərindən xəbər veririk. Burada ilk dəfə olaraq Səyyar Asan Xidmət fəaliyyətə başladı. Xidmətin təşkil olunmasında əsas məqsəd vətəndaşların dövlət xidmətlərini əlçatanlığını təmin etməkdir. Xatırladım ki, biz sizə tam bir həftə əvvəl Xankəndi şəhərindən xəbər vermişdik. Orada da həmçinin ilk dəfə olaraq Səyyar Asan Xidmət fəaliyyətə başlamışdı və biz qeyd etmişdik ki, növbəti ünvan Laçın olacaq və bir həftə sonra biz artıq Laçındayıq. Bu əslində xidmətlərin necə operativ şəkildə yerinə yetirildiyinin, həmçinin böyük qayıdış və dirçəlişin necə sürətlə inkişaf etdiyinin göstəricisidir. Xidmət artıq bir neçə saatdır fəaliyyət göstərir və biz burada vətəndaşlarla da həmsöhbət olduq. Onlar Asan Xidmətin təşkilindən kifayət qədər razıdırlar. O cümlədən bir çox xidmətlərdən yararlandırırlar. Şəxsiyyət vəsiqəsinin dəyişdirilməsi, pasportların dəyişdirilməsi və s. İşləri bir neçə saatda həll olundu operativ şəkildə. Qeyd edim ki, bu ilk deyil Qarabağ ərazisində səyyar xidmətlərin təşkili. İndiyə qədər bir çox digər işğaldan azad olunmuş ərazilərimizdə də Səyyar Asan Xidmət təşkil olunub. İstərdim ki, bu haqda ətraflı məlumatı Zəkə Muradovdan alaq. Asan Xidmətin Səyyar Xidmətlərin Təşkili Şöbəsinin müdürü. Salam Zəkə müəllim, hər vaxtınız xeyir olsun. Biz sizdən tam bir həftə əvvəl Xankəndi şəhərində görüşmüşdük və qeyd etmişdik ki, növbəti məkanımız Laçın olacaq və artıq Laçındayıq. Bu göstərir ki, işlər necə də operativ şəkildə yerinə yetirilir. Zəkə müəllim, indiyə qədər işğaldan azad edilmiş ərazilərimizdə nə qədər vətəndaşa Səyyar Asan Xidmətdən yararlanıb, xidmətlərindən istifadə edib, müraciət edib. Bu haqda zəhmət olmasa məlumat verərdiniz. Çox sağ olun xanım. Tamamilə doğru vurğulayırsınız. Bir həftə əvvəl biz Xankəndi şəhərində vətəndaşlarımıza xidmət göstərdik. Bu gün artıq Laçın şəhərində vətəndaşlarımıza dövlət xidmətləri göstəririk. Ümumiyyətlə işğaldan azad olmuş ərazilərimizdə Zəngilan Ağalı kəndində, Ağdərənin Talış kəndində, Xankəndi şəhərində və Cəbrayıl rayonunda 1500-ə yaxın vətəndaş müraciəti icra edilmişdir Səyyar Asan Xidmət çərçivəsində. Bəs belə deyim, Səyyar Asan Xidmət müəyyən müddət fəaliyyət göstərir, müəyyən günlər. Laçındakı xidmət ayın neçəsinə qədər fəaliyyət göstərəcək? Laçındakı xidmət iyul ayının 30-una qədər Səyyar Asan Xidmətə, yəni vətəndaşlarımız müraciət edib xidmətdən yararlana bilərlər. Bəs burada vətəndaşlar üçün hansı dövlət xidmətləri göstərilir? Bəli, Səyyar Asan Xidmət avtobusuna vətəndaşlar müraciət etməklə şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümumi vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, sürücü vəsiqələrinin dəyişdirilməsi, notariat xidmətləri, əmlak xidmətləri, əmək pensiyanının təyin edilməsinə bağlı xidmət, daha sonra vətəndaşı vəzifə haqqlarının dövlət qeydiyyatından bağlı olan xidmətlərə müraciət edə bilərlər. Belə Zəkə müəllim, izləyicilərimizdə də elə mənə də maraqlıdır ki, Asan Xidmətdə sənədlərin verilmə prosesi müəyyən vaxt tələb edir. Hansı ki, biz adətən öyrəşmişik ki, maksimum 10 gün ərzində biz sənədimizi ala bilirik. Lakin dedik ki, Səyyar Asan Xidmət 10 gündən az fəaliyyət göstərir həmin ərazidə. Bəs vətəndaşlar Səyyar Asan Xidmət getdikdən sonra, belə deyək, avtobus hərəkət etdikdən sonra sənədləri necə əldə edəcəklər, necə çatdırılacaq onlara? Qeyd etdiyiniz vaxta uyğun olaraq, vətəndaşın müraciət etdiyi hansı ki, müddətə uyğun olaraq sənədləri hazırlanaraq burada rayonda vətəndaşlara təhvil verilməsi üçün geri gətirilib çatdırılacaqdır. Çox sağ olun Zəkə müəllim. Son bir sualım da olacaq sizə. Deməli, saydınız ki, bir çox ərazilərimizdə Səyyar Asan Xidmət fəaliyyət göstərib. Bundan sonra necə olacaq Səyyar Asan Xidmətin qrafiki? Yəni, ərazilərdə fəaliyyəti gözlənilirmi? Ümumiyyətlə, işğaldan azad olunmuş ərazilərimizdə köçürülmüş vətəndaşlarımızın dövlət xidmətlərinin əlçatanlığını təmin etmək üçün daimi surətdə Səyyar Asan Xidmətin iş qrafikinə əlavə edilmişdir bu rayonlar və müntəzəm olaraq həm bu il, həm də növbəti ilin qrafikində işğaldan azad olunmuş ərazilərimizdə, kənd və qəsəbələrdə, şəhərlərdə vətəndaşlarımızın dövlət xidmətlərinin əlçatanlığını təmin etmək üçün səyyar xidmətlərin təşkil edilməsi nəzərdə tutulur. Çox sağ olun Zəkə müəllim ətraflı cavablar üçün. Bəli, xatırladım ki, biz sizə Laçın şəhərində ilk dəfə fəaliyyətə başlayan Səyyar Asan Xidmət haqqında məlumatları verdik. Qeyd edim ki, və yenidən xatırladım ki, işğaldan azad olunmuş ərazilərdə ilk dəfə fəaliyyət göstərən Səyyar Asan Xidmət deyil. Biz sizə hətta bir həftə əvvəl Xankəndidən xəbər vermişdik, eyni məlumatları çatdırmışdıq və müsahibim Zəkə Muradovun da sözlərinə görə bu proseslər, bu işlər davam edəcək. Yəni, işğaldan azad edilmiş ərazilərdə böyük qayıdış, dirçəliş sürətlə davam edir. Bizim sizə çatdıracaqlarımız bu qədər. Ən yeni məlumatlardan xəbərdar olmaq üçün Real izləməyə davam edin.